Salam, Bakı şəhəri 104 nömrəli tam orta məktəbin riyaziyyat informatika müəllimi Mirzəyeva Zümrüd. Bugünkü dərsimizin mövzusu fiqurlara çevrilməsi dönmədir. Riyaziyyatı öyrənməyimiz hər zaman bizə kömək olduğunu hər birimiz bilirik. Gəlin görək, fiqurların çevrilməsi dönmə anlayışına harada rast gələ bilərik. Əyləncələrimizin, istirahətimizin təşkili, gündəlik vaxtımızın təyini, avtomobildən istifadə. Bu zaman fiqurların çevrilməsi, dönməsi prosesinin şahidi oluruq. Odur ki, gəlin, fiqurların çevrilməsi, dönmə mövzusu ilə tanış olaq, hərəkətə aid nümunələr göstərək. Oxa nəzərən simmetriya, əksitmə, dönmə, fırlanma, sürüşmə, paralel köçürmə. Müstəvinin hər hansı O nöqtəsini qeyd edək. Alfa isə verilmiş bucaq olsun. O nöqtəsindən ixtiyari OA şüası çəkək. OA şüası alfa bucağı qədər dönərsə, bu hərəkətə müstəvinin O nöqtəsi ətrafında alfa bucağı qədər dönməsi, O nöqtəsini isə dönmə mərkəzi deyilir. Dönmə saat əqrəbinin hərəkəti istiqamətində və ya saat əqrəbi hərəkətinin əks istiqamətində ola bilər. İxtiyari O mərkəzinə görə, dönmə zamanı A nöqtəsi A1 nöqtəsinə çevrilmişsə, nöqtələr arasındakı məsafə dəyişmir. Müstəvinin hər hansı AB parçasının O nöqtəsi ətrafında saat əqrəbi istiqamətində 90 dərəcə dönməsindən alınan parçanın qurulması addımlarını yazaq. O nöqtəsini A ilə birləşdirək. Saat əqrəbinin hərəkəti istiqamətində OA ilə 90 dərəcə əmələ gətirən O, A1 şüası çəkək. Bucaq A, O, A1 bərabərdir 90 dərəcə. O ilə B nöqtəsini birləşdirək. Bucaq B, O, B1 bərabərdir 90 dərəcə. Öyrəndiklərimizi misal üzərində tətbiq edək. Dizayn sahəsində də fiqurların çevrilməsi, dönmə mövzusu ilə rastlaşa bilərik. Odur ki, gəlin, kompüter proqramı olan Outlook-u və fiqurların çevrilməsi dönmə mövzusundan olan biliklərimiz əsasında bir naxış tərtib edək. Digər bir misalda, -4,1 əmsallı paralel köçürmədə velosipedçinin uyğun koordinatlarını tapaq. Bu zaman X nöqtəsi -4 qədər, Y nöqtəsi isə bir vahid yerini dəyişəcəkdir. A, 1, 3 nöqtəsi, A1, -3,4 nöqtəsinə, B6,3 nöqtəsi, B1,2,4 nöqtəsinə, D5,7 nöqtəsi, D1,1,8 nöqtəsinə çevriləcəkdir. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Növbəti dərslərimizdə görüşənədək. Sağ olun.